Mənim ürəyimlə oynama gülüm. Düşər əllərindən, sınar ürəyim. Gözümdən qaçsa da bir canəliyin, hiss edər ürəyim, anar ürəyim. Məni yola vermə, etmə başından. Mən özgən deyiləm, qalsın huşunda. Unutma, hər soyuq davranışından buz bağlar ürəyim, donar ürəyim. Gedirəm eşq yolun sənin izinlə. Gözüm işıq alır günəş üzündən. Bir damla yaş axsa əgər gözündən, otdanar ürəyim, yanar ürəyim. Neyniyim, canımla eyni cansan da, ansan da gerçək bu, heç anmasan da. Sən məni özünə uzaq sansan da, səni öz doğması sanar ürəyim. Tərgit könül qıran adətlərini, düzəlt çatışmayan cəhətlərini, çəksən də arıya çin sətlərini, yenə pəncərənə qonar ürəyim. Furqani sözündə, eşqində dürüst, az məndən giləyləm, az et umuküz. Sən məni üzəndə etdirmərəm his, amma köşdüm altda qanar ürəyim. Mənim ürəyimlə oynama gülüm, düşər əllərinlə, sınar ürəyim. Mənim ürəyimlə oynama gülüm.